Əziz və hörmətli vətəndaşlarım, dünən Almaniyanın Bonn şəhərində Birləşmiş Millətlər Təşkilatının qərargahının qarşısında Qarabağ mitinqi keçirtdik. Mitinqin əsas səbəbi Bakıda nəzərdə tutulan 12 may məhsul stadionundakı mitinqə dəstək idi. Amma elə ki gördük ki, o ləngidirlər, biz müraciət elədik, başqa yerlərdə düşündük ki, onlar və bu birinci dəfə idi ki, Qarabağ mitinqinə hazırlıq gedirdi. Əhalinin yarısı, gəlmək istəyənlər yarısı deyir ki, hökumət tənqid olunacaqsa gəlməyim. O biri yarısı deyirdi ki, hökumət təriflənəcəksə gəlməyim. Bax, belə-belə gəlməyənlər oldu. Bunu elədik və çox təcrübə qazandıq məncə. Mən elə gəlir ki, çox yaxşı oldu və miting artıq başladı. Canlı miting də hal-hazırda internetdə davam edir, müxtəlif qruplarda müzakirə etmək mümkündür. Ermənilər hazırlaşdılar ki, Avropa Birliyinə vizasız gəlsinlər. Bizim də məqsədimiz odur ki, Azərbaycan xalqı buna daha çoxdandan hadd eləyibdir. Növbəti mitingi Avropa Birliyinin Almaniyadakı təmsilçiliyi qarşısında keçmək olacaq. O barədə əvvəlcədən xəbər verəcəyik. Amma Qarabağı biz davamlı istəməliyik. Yəni, hökumətimiz də istəməlidir, xalq da istəməlidir. Avropada söz azadlığı var və bu fürsətdən istifadə eləsək, biz yəqin ki, uğur qazanacaq. Mitingimizdə əsas tələblərdən biri o idi ki, Birləşmiş Millətlər Təşkilatı 20 il ərzində 4 qətnaməni gerçəkləşdirə bilmədisə, Avropa Birliyi İspaniyanın bütövlüyü nəzərə alaraq Kataloniyaya müstəqil olmağı qadağan etdiyi kimi, Azərbaycanda da Qarabağın müstəqil olmağını qadağan edə bilərdilər. Amma İspaniyanın bütövlüyünə nail oldu da bir neçə gün ərzində, 20 gün ərzində, 20 il ərzində Azərbaycanın müstəqilliyinə, ərazi bütövlüyünə nail ola bilmirlər. Bəlkə də səbəb odur ki, biz müsəlman sayılırıq və İslam dininə çəkinirlər, qorxurlar. Əsas tələbimiz də olur ki, dünyada bərabər, ədalətli münasibət olsun bütün ölkələr, amma bu da dünya parlamenti yaranmasa mümkün deyil. O da mənim təşəbbüsümdür. Yəqin ki, 2 ilə Almaniyada dünya parlamenti qurulacaq və bizim də problemlərimiz daha yaxşı həllini tapa bilər. Birləşmiş Millətlər Təşkilatının önündə miting keçmək o demək deyil ki, yalnız Birləşmiş Millətlər Təşkilatına müraciət edirik. Həm Almaniya müraciət edirik, həm Avropa Birliyinə, həm Birləşmiş Millətlər Təşkilatına, həm ATƏT-ə. Belə mitinglərin sayı çox olmalıdır. Məsələn, Almaniya hər il Azərbaycana və Ermənistana birlikdə təxminən 60 milyon avro inkişafa yardım üçün pul göndərir ki, barışıq əmələ gəlsin, qonşuluq əmələ gəlsin. Onu da təklif eləmişik ki, başqa cür istifadə eləmək olar, həqiqətən tələb eləmək olar. Avropa Birliyi Azərbaycan ərazi bütövlüyünü tanıyır. Almaniya, Finlandiya, İtaliya hamısı ATƏT-in Minsk qrupunun üzvləridir, məsuliyyət daşıyırlar. Amma Qarabağ məsələsini həll eləyə bilməyiblər. Və Azərbaycan da hələ ki Avropa Birliyinə vizasız buraxmaq fikrində deyillər. Və təbii ki, Azərbaycanda batalyon şəklində, ondan sonra ordu səviyyəsində döyüşən talış qardaşlarımız da var. O dünyadan köçənlərin, şəhid olanların qarşısında baş əyirik. Qazilərin də əllərinə öpürük. Bu savaş bizim savaşımız. Yəni Ermənistan əgər Qarabağ bölgəsində yox, Azərbaycanın cənub bölgəsində hücum eləyəcək olsaydı, orada baxmayacaqdı ki, bu köy Talış köyüdü, yoxsa bu köy Türk köyüdü, hamısını öldürəcəkdi. Necə ki, Kəlbəcərdə, Laçında bir nəfərləri müzakirə edirlər, Ermənistana vermək istəyirlər indi Avropaya. Agressor, Azərbaycan torpağını tutub, amma Avropaya vizasız gəlməyə icazə verirlərsə, onda bu yaxşı ki, bu alət almışam, hər həftə miting eləyirik, özə hər yerdə. Kölbont, xərş edəm, hamımız köçün gəlin buralara və biz istəyək Avropa Birliyi, nəsə də hüquqşünas kimi fikirlər, hər kəs fikirləşdir, biz nə yazaq, məktubda nə yazaq, misal ki, belə bir şey yaza bilərik ki, ey böyük Almaniya, Avropa Birliyinin ən qüdrətli iqtisadi dövləti, ey böyük Fransa, Avropanın ən böyük atom silahı olan ölkəsi, Böyük Britaniya ayrılmaq istəyir, onun adını çəkmək. Ey Hollandiya, bütün insan hüquqlarının haqlarının qorunduğu məhkəmələrin ölkəsi. Hərəsində bir sözümüzü deyirik ki, siz hamınız Qarabağ məsələsinə görə məsuliyyət daşıyırsınız.
Atıxan bəy, Qadağan məsələsinə görə Fəxrəddin bəy, Almanya məsuliyyət daşıyır Qadağan məsələsi, çünki Minsk qrupu üzvüdür. Hollandiyada, Fransa, İtaliya, biz bunlardan xahiş edirik ki, Azərbaycan xalqı 30 ildir ki, Qarabağ məsələsində görə cürbəcür əziyyətlər çəkir, 30 min şəhid vermişmiş. Bəs olmazmı ki, bir balaca güzəşdə getirdilər, ermənilərə hazırlaşırlar ki, Avropaya vizasız gəlişinə razı olsunlar. Çünki onlar bəxtəri inqilabı elədilər. Yox, gəl burada danış, gəl mikrofondan danış, xahiş edirəm. Orada ona fraksiya deyirlər, ona separatçılıq. Bu öcə separatçılıqdır siz orada. Biz elə, siz bizi çağıranda biz elə burada həmin məsələsini söhbət edirik. Məsələ budur ki, Gürcüstana düzdür, vizasız gəliş-gediş imkanı tanıdılar. Ancaq bir şey nəzərdən qaçırmışlar. Təbii ki, o qədər keçərli deyil. Biz nə etsəsiniz, gəldərək dediyiniz ki, biz o xalqıq ki, bütün qamşəlik, dünyanın 4-də birimizdən içərisindən seçilib çıxmış 2 milyon, 3 milyon xalq şərtdə ilk dəfə demokratiya, parlamentar respublika yaradır. Bəyən bunlar bizim kim olduğundur. Bizim başımıza bu gətirilən oyunları, bizim demokratiyamız doğulan kimi yetim oldu. Sahib çıxan olmadı, arxasında duran olmadı. Ona bir qidalandıran, mayalandıran, dizi bərkisi yerisin, buna sahib çıxan olmadı. Bizim başımıza...